son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Azərbaycan öz ərazisində döyüşmüş, öz ərazi bütövlüyünü bərpa etmişdir və bu BMT Təhlükəsizlik Şurasının qətnamələrinə Avropa İttifaqı ilə Azərbaycan tərəfindən parfalanmış sənədə uyğundur. Publikas xəbər verir ki, bu sözləri Prezident İlham Əliyev özünün Twitter hesabında yazıb. Dövlət başçısı bildirib, bugün 30 ili gözləyən bizim qaçqın və məcburi köçkünlərimiz bu böyük hərbi və siyasi qəlbəni qeyd edirlər. Onlar özlərinin qayıtışı üçün vaxt cədvəlini səbirsizliklə gözləyirlər deyə Prezident İlham Əliyev paylaşım edib. Hazırda azad olunmuş Füzulidəyik. Bu Ermənistan ordusunun əhalinin sıx yaşadığı kəndlərə qarşı istifadə etdiyi əldə qayırma raket qurğusudur. Yeni Sabah xəbər verir ki, bunu Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələlər Şöbəsinin müdürü Hikmət Hazivet Twitterdə yazıb. O bildirib ki, bu cür əldə qayırma sistemlər əsasən Suriyada istifadə olunurdu. Bu bir daha sübut edir ki, ermənilər yaxın şərqdən muzlular cəlb edirdilər. İsmaili Şəhər 3 nömrəli məktəb liseyin tarix müəllimi Famil Əhmədzadə Talış-Su Qovşan istiqamətində gedən döyüşlərdə qəhrəmanlıq göstərərək şəhid olub. Publikas xəbər verir ki, bu barədə Təhsil Nazirliyi məlumat yayıb. Qeyd edilib ki, Famil Əhmədzadə 1997-ci ildən sözgedən məktəbdə pedagoji fəaliyyətlə məşğul olub. Onun təşəbbüsü ilə məktəbdə tarixi diaşunasılıq müzeyi yaradılıb. İşlədiyi müddətdə savadı, mədəniyyəti və istedadı ilə şagirdlərin, müəllimlərin bir sözlə hər kəsin sevimlisi olmağı bacarıb. Təhsil Nazirliyinin rəhbərliyi və kollektivi şəhidimizə Allahdan rəhmət diləyir, yaxınlarına dərin hüzünlə başsağlığı verib. Separatçı terrorçu rejiminin üzdən İraq rəhbəri Araq Qarturyanın ailəsi Xankəndinə qayıdıb. Pravdas xəbər verir ki, bu haqda o özünün Facebook səhifəsində paylaşım edib. Barəsində Azərbaycan Respublikası Baş Prokurorluğunun cinayət işi qaldırdığı və beynəlxalq axtarışa verilmiş Araq Qarturyan bütün dövlət məmurlarına da müraciət edərək ailələrini vətənlərinə qaytarmağa çağırıb. Monteras xatırladır ki, Rusiya sürməramlıları noyabrın 14-dən bəri Xankəndinə 1700-dən çox erməninin qaytarılmasını təmin edib. Rusiya Prezidenti Federasiya Şurasının 2015-ci il tarixli qərarına uyğun olaraq Rusiya Federasiyasının silahlı qüvvələrindən xaricdə istifadə edə bilər. Rusiya sülh məramları Dağlıq Qarabağa göndərilməsi üçün parlamentin yuxarı palatasından ayrıca icazə tələb olunmur. Milli Qafqaz İnfo istinadən xəbər verir ki, bunu Rusiya Prezidenti mətbuat katibi Dmitri Peskov Vladimir Putinin Federasiya Şurasının Dağlıq Qarabağla bağlı bugünkü müraciətinə şərh edərkən deyib. Peskovun sözlərinə görə, müraciət Rusiya ordusunun sürməramlı missiyasının müddəti ilə əlaqədar olaraq edilib. Federasiya Şurasının 2015-ci il tarixli bir qərarı var idi və bu prezidentin bu cür operativ qərarla qəbul etməsi üçün qanuni əsas idi. Nəzərə alsaq ki, bizi 5 illik bir müddət gözləyir, hansı ki lazım olduqda uzadıla bilər. Sürməramlı missiyanın iri miqyaslı xarakteri nəzərə almaqla əlavə icazə istənilib deyə Peskov qeyd edib. Azərbaycan Silahlı Qüvvələri tərəfindən Dağlıq Qarabağın azadlığı uğrunda aparılan əks-düzüm əməliyyatları nəticəsində məhv edilən ermənilərin daha bir siyahısı yayımlanıb. Publikas xəbər verir ki, siyahıda 81 ad yer alıb. Onlardan ən gənci 2002-ci il təvəllüdü, ən yaşlısı isə 1953-cü il təvəllüdüdür. Qeyd edək ki, Ermənistan Səhiyyə Nazirliyi bugünədək 2300 döyüşçünün şəxsiyyətinin müəyyənləşdiyini açıqlayıb. Döyüş meydanında məhv edilmiş yüzlərlə erməni döyüşçünün qaldığı, həmçinin yüzlərlə döyüşçünün itkin düşdüyü bildirilir. Goranboyda ağır yol qəzasına düşən Azərbaycanın milli qəhrəmanı Polkovnik Leytinat Məhəmməd Həsənov vəfat edib. Redaktor az xəbər verir ki, süni nəfəs aparatına qoşulan 61 yaşlı keçmiş döyüşçü bugün xəstəxanada dünyasını dəyişib.
Qeyd edək ki, Məmməd Həsənov 1-ci Qarabağ müharibəsində özünün yaratdığı könüllərdən ibarət Goranboy özünü müdafiə taburunun komandiri olub. Bu tabur Məmməd Həsənovun rəhbərliyi ilə Goranboyun kəndlərini işğaldan qoruyub və Şamyan kəndini, Ağdərənin bir neçə kəndini işğaldan azad edib. Məmməd Həsənov vaxtilə şagirdi olduğu 3 nömrəli tam orta məktəbin direktoru idi. Ermənistan Müdafiə Nazirliyi sosial şəbəkələrdə İran ərazisində müəyyən sayda erməni hərbiçisinin olması ilə bağlı məlumatlara reaksiya verib. Axaras xəbər verir ki, sosial şəbəkə istifadəçiləri İranın Ermənistandakı səfirliyinin nömrələrini qeyd edərək Xocavənd və Cəbrayıldə xidmət edərkən itkin düşən əsgərlərin valideynlərinin övladları haqqında biliklərə sahib olmaq üçün səfirliklə əlaqə saxlaya biləcəklərini bildiriblər. Müdafiə Naziri mətbuat katibi Şuşan Setavyan bu məlumatı aydınlaşdırmaq üçün İran tərəfi ilə fəal işlədiklərini bildirib. Onun sözlərinə görə Ermənistanın Tehrandakı səfirliyinin sorğusuna cavab olaraq və İranın İrəvandakı diplomatik nümayəndəliyi ilə danışıqlar zamanı İranda erməni hərbiçilərinin olması barədə məlumat təsdiqlənməyib. Xatırladaq ki, son günlər Qarabağ cəbhəsinin cənubi sektorunda Aras vadisində gedən döyüşlər zamanı hərbi personal İran ərazisinə keçməsi barədə məlumatlar yayılmaqdadır. Məlum olduğu kimi, Azərbaycan Ermənistan və Rusiya Qarabağlara dair imzaladığı bəyanata əsasən, erməni tərəfi dekabrın 1-nə kimi Kəlbəcər, Ağdam və Laçın rayonları ərazilərini boşaltmalıdır. Yeni Sabah xəbər verir ki, noyabrın 15-də Kəlbəcəri Azərbaycana qaytarmalı olan erməni tərəfi daha 10 gün vaxt istəyib. Rəsmi Bakı isə həmin xahişi nəzərə alaraq Kəlbəcər rayonunun noyabrın 25-nə kimi boşaltmasına icazə verib. Ermənilər Kəlbəcər və Ağdamı tərk etdikcə, yaşadıkları evlərdən tutmuş, məktəbləri və meşələri yandırırlar. Artıq bununla bağlı çeşidli məlumatlar və video görüntülər toplanıb ki, Azərbaycan tərəfi onlardan fakt olaraq istifadə etməklə beynəlxalq məhkəmələrə müraciət edəcəyini açıqlayıb. Bu barədə Rusiyanın Qarabağdakı sürməramlıları da ermənilərin işğal altında olan rayonlardan çıxarmaq üçün bəzi addımlar atırlar. Proses davam etdikcə Azərbaycan tərəfi işğal altındakı rayonlara daxil olmağa start verib. Türk mənbələrinin yaydığı məlumata görə dünəndən etibarən Azərbaycan ordusu Göygöl və Daşkəsən rayonları istiqamətindən Kəlbəcərə daxil olmağa başlayıb. Bildirilir ki, Azərbaycan tərəfi həmçinin ermənilərin ərazisinə boşaltma prosesini müasir texnoloji avadanlıqlar, Cosmic Page və PUA-larla izləyir. Hazırki məqamda Türkiyə Silahlı Qüvvələrinin sülhməramlı missiyada iştirakı Azərbaycan üçün olduqca zəruridir. Qarabağda sülhün təmin olunmasında Türkiyənin iştirakı vacibdir. Bu sözləri redaktor Razı açıqlamasında hərbi məsələlər üzrə ekspert Ramil Məmmədli deyib. O bildirib ki, Azərbaycanın bu məsələ ilə bağlı tutduğu mövqe doğrudur. Rusiya pərəst qüvvələr də anlamalıdır ki, Azərbaycan və Türkiyə bu məsələdə heç bir güzəşdə getməyəcək. Bölgədə sülhün bərqərar olması və Azərbaycanın ərazi bütövlüyünün təmin olunması üçün Türk hərbi birləşmələrinin orada olması artıq zəruriyyətə çevrilib. Təbii ki, buna qısqancılıqla yanaşan narahat olanlar da olacaq. Lakin onların narahatlığına heç bir əsas yoxdur. Azərbaycan 44 günlük müharibənin qalibi tərəfidir. Yalnız Rusiyanın xahişi və üzərinə götürdüyü öhdəliyə görə Azərbaycan hərbi əməliyyatları dayandırıb. Əks təqdirdə bugün hərbi əməliyyatlar davam edərdi və digər torpaqlar da hərbi yolla işğaldan azad edilərdi. Bundan sonra isə Azərbaycan tamamilə fərqli formada danışıqlar masasında əyləşərdi. Azərbaycan ermənilərə və Rusiyaya şans verdi ki, bu məsələdə ədalətin mövqeyi nümayiş etdirsinlər.